Mən sizə göstərmək istəyirəm ki, 2000-ci ilin Passatında bir dənə mühərrik, ustası mühərrik yığıbdır. Təxminən 3 dəfə mühərriki yerə qoyubdur, yenidən təzdən qayıdıb qoyub üstünə. Problemi özü axtarıb tapa bilməyibdir. 3 dəfə hətta qalıbqanı dəyişib çıxardıb yerə qoyub, klad işləri 2 dəfə dəyişib. Sonra deyib ki, yağ nasosu ilə bağlı problemlər var. Amma 3 dəfə motor yerə qoymağına baxmayaraq bu problemi aradan qaldıra bilməyib. Aradan qaldırmaq üçün aradan qaldıra bilməməyində səbəbi nədir? Həmin vaxtı mühərrik yığmağına baxmayaraq həddən artıq çox səliqəsiz ustama mühərrikçi olubdur. Özü də diqqət eləyin, yağın içərisinə baxın. Görün yağın içərisində nələr var. Bax 3 dəfə motor yığıb, motor da ki heç 100 km sürməyib, motor geri qayıdıb da. Baxın kartelin içində nələr gəlir. Baxın bu mühərrik işləyər. Bunların hamısı qalxır yağ nasosunun ağzına. Söndürən kimi də qayıdır yağ nasosundan geriyə tökülür. Baxın. Bunların hamısı mühərrik işə saldıqda qalxır hamısı yağ nasosunun ağzına. Mühərrik söndürən kimi də qayıdır yerə. Bu da neyinibdir bu usta? Bu çox bilmiş usta da, mühərrikçi də. Gö çox bilmişlik kimi karteri altdan da deşib. Hətta buradan bir dənə Rəşad ustanın endoskopuna bir dənə yer açıb. Rəşad usta baxmayaraq ki, buradan salıb baxır. Amma ki, bu mühərrikçi buradan açıb bunun yağ nasosuna baxmağa bir dənə dürbün düzəldib. Bu sən demə şey olacağımız, ovçu olacağımız bugünkü gündə motorist olubdur. Mühərrikin içərisi bu gündə 3 dəfə motor yığıbdır. 3-400 manat da xərci çıxıb həmin mühərrikçiyə və bir də 1000-1200 manat da mühərrikin içərisinə xərc çəkibdir. Bu problemi aradan qaldıra bilməyib. Bir aydan da çox müddətə bu mühərriyi 3 dəfə olsun yığıb başa çatdıra bilməyib. Bir dəfə olsun karteli açıb bu problemi tapa bilməyib ki, bu yazıq sürücü, həm də ki, ustanın özü də yazıqdır ki, bir ay ərzində bundan aldığı 3-4 sumatla bu nəyə gedəcək? Özü dolansın, arendasına versin. Yəni bu mühərrikçi bugünkü gündə belədirsə, başqa sahələrdə bundan da betərdir. Mən belə düşünürəm.